Bir neçə gün öncə parlamentdə deputatlar maaşlarının qalxması ilə bağlı qanun layihəsini oxunuşdan keçirib qəbul etdilər. Bununla artıq ikinci dəfədir ki, deputatların maaşı qalxır. Sosial şəbəkə istifadəçiləri tərəfindən bu qərar xoş qarşılanmadı və geniş müzakirələrə səbəb oldu. Ardınca Milli Məclisin deputatı Cavanşir Paşazadə maaşlarımızda 700-800 manat artım olacaq deyildiyi qədər kəskin deyil deyə açıqlama verdi. Nəzərə alsaq ki, market və bazarlarda qiymətlər demək olar ki, hər gün artır və deputatın kəskin deyil dediyi maaş artımı ölkənin böyük qisminin orta aylıq gəlirinin iki misli qədərdir. Bu açıqlama da əvvəlkindən daha çox müzakirəyə səbəb olub, narazılıqla qarşılandı. Bəs paytaxt sakinlərinin bu mövzu ilə bağlı fikri nədir? Kanal 13 olaraq bununla bağlı Bakı şəhər əhalisi arasında sorğu keçirdik. Görəsən onlar deputatların maaşının artırılmasını necə qarşılayır? Heç mənə maraqlı deyil. Maşın olsun, maaş artır, burada da pahalılık var. Ne xeyri var? Yok, ancak deputatların maaşı artırıldı. Ama başka insanların deputatı maaşı artırıldı. Deputatı neyin demek? Mən kimi kasımı da xəstə adamım, şəkər adamım. Mənə baxan var. Mənim, herkes yani özün çeyir de, düzü boşu ödünü. Problemi ne? Ha, indi onlar deputatları artırır onu, artsın da, onlar da insandı mən kimi. Yani mənə olan odur ki, özüm xəstə adamım, şəkər adamım. Operasiyalı ayağım var, şikəst ayağım var. Belə. Deputatınızı tanıyorsunuz mu? Yox. Öz ərazi. Öz ərazim qobudur. Tanırsınızmı? Niyə tanımıram? Burada yaşayıram da. Uşaqlarım, övladlarım orada, nəvələrim orada. Hansı problemlə bağlı müraciət eləmişsiniz? Ne problemi var ki? Tək adamım da. Oğlum var, kızım var. Nəyə ehtiyacım var ki? Şükür. Tanımda nə lazımdır? Mənə qısa da artmadır. Onların mənə adiyyatı yoxdur onlara. Onlarda mənə nə adiyyatı var? Kısası bir insanların maaşları qalxmır da. Qalxmır. Qalxsın da burada nə olsun, lap deputat da o da mən kimi insandır. Buradan artıq burada da hər şey bahadır. Əlbi ürəyin nə istəyir ala bilmirsən ki, düzdür boş ödünü. Qoda da olansın, ev yox. Artıq lap yaxşı. Artsın. Gəlirəm, görəm, yaxşı xanımdır. Əlində heç olmazsa 10 metr karobka ilə oradan dartadır. Cəmadır. Fəhlələrin, o ödə olan pensiya almayanların fikrincə, deputat oturub orada maaşdan dağılır, yiyir, içir, keplənində o maaşını qaldırırlar. Elə pensiyaçıların dərdini çəksin. Xanımlardır, yaşlı adamlardır, qırılırlar, yolda dilənirlər. Ben bak, cəmatən yaşlı adamlar da oturub burada. Deyim, deputatın dərdini çəkir. Azərbaycanda bilinmir ki, deputat nə qarır, nə iş görür. Əziyyət çəkir, o dolanır. Bu dolanmayanları nəzərə götürsünlər. Dolanmayanları, bu dəqiqə cəmanın hamısı xəstədir. Bir dənə məndən cavandır, danışdı bu dəqiqə. Ağrıyan yerdə var, işdə yoxdur, qalıb elə. Ayıbdır. Bir baxsınlar, görsünlər ki, kimə lazımsa onu eləsinlər. Yoxsa deputatı nəyə əsir? Deputatı nəyə əsir? Deputatın maaşını qaldırır, yaşlı qocaman qadınlardır. Əlində kəndindən 15 metr olar o plasmas qabları, asfaltla darta-darta aparır ki, bir loğma çörəyin dərdindən. Mən yaxşı adamım, utandım mən, əlimdə 5 var, yoxsa mən ona kömək eləsəydim, bu günümüz haqqı. Başların qaldırılmasıyla bağlı Milli Məclisdə məsələ qaldırılır. Məsələ qaldırılır sizcə? Qiymət aşağı düşməsin, qalxmağı cəhənnəmə. Hal-hazırki dönəmdə lazım idi mi deputatların maaşının bu qədər qaldırılması? Onlara lazım. Nə üçün lazım? Onlara kasıblar da. Bəs bu cəmaat necə? Bu cəmaatı fikirləşdirmirlər mi? Cəmaat çox kamera söndürər istəyərəm sizə. Yox, elə kameranın qarşısında deyil də. Kameranın qarşısında deyil, siz deyil. Nə bilim, cəmaat dillənmir ona görə. Yəqin ki, qane eləyir. Qane eləməsə hamı dillənər çıxar meydana. İçim mən qarışıq. Bax, ərazinizdə seçilmiş deputatınızı tanıyırsınız. Ərazinizdə seçilmiş. Yəni, hal-hazırki dönəmdə olan maaşları nəyə xərc edirlər bu qədər maaşıdır? Onlar nəyə istəyirlər? Hara istəyirlər, xərc edirlər. Ay sən, mən maaşımı qaldırsalar, ondan, pensiyamı qaldırsalar, ondan yaxşıdır. Deputatların maaşın qalxması lazım idi mi hal-hazırda ki dönəmdə? Yetim yesinin necə olmasa pensiyasını qaldırsınlar. Ondan yaxşısı yoxdur. 50 manat qaldırıbdı, 130 manat alırdım. İndi 180-dir. Çatmır axı.
Da mən nağarım. İşləyirsiniz mi? İş var mı, güc var mı? Yox, iş güc yoxdur. Belə də dəmirimi yığıram. Aylıq gəlir var mı? Xeyr, elə bir dənə pensiya ilə bitər başımı gəzirəm. Nə qədərdir pensiya? 180. Ondan dolanmaq olur mu? Xeyr. Nə demək istəyirsiniz buradan? Bax, həmin dövlət qurumlarda, hakimiyyət nümayəndələrinə? Deyərdim ki, heç olmasa pensiyamı bir balaca qaldırsınlar. Heç olmasa 250 olaydı, 300 olaydı. Ən gözəli budur. Bilərdim ki, heç olmasa xırda-xırda heç olmasa yaşaya bilərdik. Mən bir dənə onu demək istəyirəm ki, mən ikinci qrup 50 olmuşam. Pribaltikada avarinlə olmuşam, özüm xəstə olmuşam. Mənim damarım qırılıb. Bu yaxında mənim pensiyamı kəsiblər, Allahımız haqqı. Bir il, üç aydır mənim pensiya almıram. Özüm də baba belə 59-60 yaşın içindeyim. 60 yaşı haqlamışam. Və mən neyiniyim? Mən gedib kimsə yanında fəhlə işləməklə 10 manata, 15 manata onunla iş yaramıram. Özüm də ki, ailəli adamım. Bir oğlum da invalidir, ikinci qrup 50-dir. Allah'a and olsun. O da baba 2 bir yapı söz istedik ki, yani 180 manat. 180 manat pul 4. Bu momentdə pul 4. Allah'a and olsun pul 4. Tövbe. Mir Möhsüm Ağanı cəddak. O deputatlar özləri üçün kayb edirlər. Onlar özləri, onlar kimin halkın canını yanıb ki, mən bunu edəyim. Yalan söhbət. Damısı çubuxadır. Ha, bir milleti bir dənə yanında, millet görünür. Millet nə gündədir? Millet pis vəziyyətdə yaşayır. Millet dilənir. Millet gelir onun qabını yığır. Zibilxanada hel qabı yığır, nə bilim, pivə qabı yığır. Mən öz pensiyamdan danışıram. Mən şəxsən özüm Allah'a ağrıyıram. Mən damarlarım, mən Riga şəhərində əskərdə olmuşam. Avarinin adamım. Mən Allah'a and olsun, bax, gələ deyirəm, tövbəm. Mir Möhsüm Ağanı cəddəki mənim damarım qırılıb. Mən 22 yaşım, mənim 59 yaşım var indi. Mən halım yoxdur mənim. Nə deyə bilərsiniz buradan? Mən onu deyə bilərəm ki, Milli Məclisə, bir dənə onu deyə bilərəm ki, bax, bizim kimi, mən tək özüm üçün demirəm, xalq üçün deyirəm ki, bir baxın, bir gör, nə edirsiniz, kim üçün can yandırırsınız siz, hansı xalqa bir dənə şərait yaratmışsınız. 65 yaşında kişilər pensiya çıxsın, 63 yaşında qadınlar, 65-ə çıxan var indi. Cəmal nə gündə yaşayır, cəmal gedir zibillikdə çörək qazan, götürür onu, Allah'a and olsun, vəziyyət pisdir. Amma xalqa da xidmət edəsinlər də. Amma xalqın maaşları artırmasına bağlı qanun layihəsi qəbul olunmur, buna necə baxırsınız? Hər şey yaxşıdır, prezidentimizdən razıyıq. Allah köməyə olsun. Biz sadə sizə deputatlar da Milli Məclisə işləyir. Yaxşı da işləyir. Allahın köməyinlə torpaqlarımız da işğaldan azad olunub. Deputatınız kimdir? Bizim deputatımız. Hansı? Sizin ərazinizin deputatı. Bizim ərazinin deputatı nə edirsən kimi? Sual verim ki, tanıyırsınız. Yox, tanımıram xanım. Bura kimidir? Allah onu bizi nə bilək, onu nə bilək, ay qızım. Biz də istəyərdik elə. Deputatlar çasıbı da axı. Onlar dolana bilmirlər. Bu kasıb adamlar ölürsün, nətər ölür ölsün. Lazım idi mi hal-hazır ki, dönəmdə olan maaşlar? Yox, yox, onların maaşı qalxmalı deyir idi. Onu bu qara cəmaatın maaşı qalxmalı idi. Qızım, gözələm. Bilmirəm. Nə deyə bilərsiniz? Əlbəttə ki, yox. Cəmaat pis vəziyyətdədir, onlara baxmırlar, amma deputatların qaldırırlar. Bunların gilası almağa pulları yoxdur. Nə deyib də? Məsləhət biliblərsə deməli olubdur. Burada bilirsiniz, bizim, sizin söhbəti yoxdur. Yəqin ki, əhalinin də əmək haqqında müəyyən dəyişikliklər olacaq. Bu barədə söhbət gedir. O ki qaldı deputatların kimlərin maaşını atması, kimlərin maaşı atması. Bunu yəqin ki, rəhbərlik məyəndəsidir. Siz necə bilirsiniz? Mən sizə sual verəm. Siz mənə o deyir göktərdə kimi. Sual-suala cavab. Yəqin ki, yox. Çünki o qədər...